Buralarında şurup boşluğu var. Deyirəm ki, Bakıya gələndə yadmasa bu şurubu biraz belə bərkidim. Yo, ne tutmadım axı temanı. Tutmasa Vallahi tez Mən yarısı. zamrına girir. Ləmal, 50 manat attı 50 manat attı mı? Bu evi Ya attım. geçsin. Ya Osman'a bas. Yazdığım geldi. 50 manat Yo yo sen gördün attı. bana yazdın. Ben seni attım dedim. Sen gördün. Soğuk baş mı gördün? Ben kelle de Ya harada var aman Leman deme başka kellesi var. şey. Aha siz Lüboy bunun bak ki hepsi. Lüboy Leman bak Lüboy. kellesi olmaya az Kanalınızda öyle yayıntı var ki tanımırsınız. Hepsi çok bunun kızları zallaklı. gelir haber eylir. Başa düştün Zamanınızda arzu yayını 15-20 gitti nefer dedi. arzum girir. Yazığım gel. Yazığım gel. Yazığım gel. Kıran hakkı. Nazırın sağlıklı. Vay vay. Kadar oldu. Sabah ha saat Quruz, oldu. atolun başı ay quruz. Biz onun adını çekirik burada. Atonun üstünde de nelbeki koyun başına. Yo aşkım 16'sı, 17'si, 18'i. 3 gün oldu. Yo yo mamanın adını üç yazırsan bravo yo yo. Estağfurullah az ona bak bir tane at onu. Yaman kızı alacağım az attım bloka başka şey. Levan kızı alacağım. He alarsın. Eri oraya gözü eri şu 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 yu yu yu. Bu ne demek bu şu? Aşkım, ich hab das irgendwie verschlüsselt. Ich krieg das nicht auf. Demal sütten sonra başa düşmedim. Git. Kızlar attım onu bloka. Ne kadar var verschlüsselt. Ne bileyim az sevbet edilir de. Ne kadar iki Azap öyle baktım daha sonra. Kız 12'ye kim olsa biz kurtarır. Ha. 12'ye bugün 20 dakika işledim. Ben canlımı bağladım. Burası tez açtı da 11 işlemiş durup gelmedi. Her gün diyorum ki Arzu onun yarısı aç tıklattıraq. Arzu onun yarısı aç tıklattıraq. Tıklattırdım da az tıkla halallar az tıkladılar canlılar onlar valla. Ale gez başladı o gün. Aleman. Bir tane WhatsApp grubu aç kızları boşa qoraf. Eləmiş ki daha eləməyəcəm. Satqınlar çıxdı. Xəbərçilik eləyirlər. Bir dəfə grup açdı. Gördüm mənim sözüm. Danış, WhatsApp'da danışdığım sözler. Uca TikTok'da kızlardı. Canlı açıp sözlerim mənə. Orada söz elə demirəm. İndi olacaqdı aralarında quşlar. Yo, niye olmadı ki? WhatsApp alma gel onda Telegram açım Telegram. Telegram'a yığaq kızları. Başa düşdüm. Niye olmadı ki? Grup mənli deyil Arzum. Sən açırsan aç mən. Çünki bir dəfə açdım başım çox ağrıdı. Allah. Ha, sen niye her şeyi orada danışırsın? Her şey yok. Söhbet ondan getmir. Her şey yok. Grup açdım mən gördüm də. Valla grup problemdir. Sen de bütün gün işin gücün. Sen sen grupa girdin. Dəqiqə başı. Mən girirdim az. Mənim grupum vardı 6-7 minlik. Girirdim. Sen aç onu. Mən ne deyim? Mən bacı. Çünkü mən elə şeyden ucu qorxuram. Bir dəfə başıma geldi. Pox idim. Ama qıyolar, amurtolar. Bir 20 nəfər kızın, onu satqın çıxır, xəbərçi çıxır. Gəlib başqa səhifənin canlısın sən öz adıyla. Burada yayımçı da ola bilər ha, sən başqa fake-lə girsin sənin şeyvə. Qrupuna. Ona görə mənlidir. Edan buram heç kəs ucu. Yo, mənim olub. Araları da olub da, quşlarla ne olsun. Allah quşaqla, elə sevinə sevinə açmışdım. Səhərçilin gördüm ki, danışdığım sözdə. Bir dəfə qrup açmışam, Arzum. Bir dənə qızdı. Qızının şəklini qoyub profilə. Qız uşaq, xəstə fasonuydu da. Qrupu da idarə edən bir qız var idi. Götürüb qrupa mən də tapışırdım ki, profil şəkillərinizi hələ heç kəs tanımırsınız, qoymayın. Qrupdu da, hər adam gələ bilər bura. Fake hesab, mən o, burada son hesabların hamısını tanımıram ki. Hı. Götürüp uşağın şəklini koymuşdu. Oradan da bir qanmazın biri götürmüşdü. Onun uşağın şəklini paylaşmışdı. Mənə nələr, uşaq qarğış, mənə nələr. Dedim günah səndədir ki, sən tanımadığın insanlar üçün qrupa profil şəkli qoyursan. Qoyma. Sən neyin Mən neyinim ona? Ona görə elə şeydən qorxuram. Məsuliyyətdir. Quran haqqı. Belə qıraqdan yaxşı görsənir. Amma məsuliyyətdir. Beşi istirsə, sənə beşi istəmir.
İstər-istəməz sən deyirsən, qrupda hər söz danışma. Güvənirsən, inanırsan, başlayırsan patruqa kimi hər sözü danışmağa. İnsansan da. Sərsizin görsə, sənin sözün üçün başqa qucaqlardadır. Yox, mən orada elə söhbət eləmirəm, anlamadım. Sən elə gəlir, ay arzum. Söhbətləşəndə insan istər-istəməz söhbət edir. Nə olsun, deyim və gedib danışsın da. Dediyim sözüm sağ arxasında. Yox, mənim xoşum gəlmir. Niyə mən sözüm gedib başqasında? Mən sevmirəm elə şey. Bəyəm, mən utdum. Ləman utdu. Dünən ləman utdu, mən utdum. Mənim var, Telegram qrupum var. Amma prosto aktiv deyirəm də, bağlamışam hələlik. Zepon, yaxşı da başa düşdük də, hə, yaxşı, öldürdü yedə bu. Nə? Hə, götürsün də, nə olsun? Nəyi götürsün? Deyir, cəzalarımızın şeyini götürüb, deyirəm, götürsün də. Kim götürür? Aslında bilir, bir dənə yayıncı qız, iyi, sən dildirmişsin. Götürsün də. Mən götürsün də, nə olsun, bir-bir dənəsi götürür. Orada nə var, cəzadır. Nə olsun, elə bir şey yoxdur ki. Məsələn, o gün bir dənə video çəkmişəm. O sildi mi eləmən? O vişnə ilə, sən də var idin o videoda. Videonu paylaşdım, sıra azıydım. Aa, xanım, hansı yancısı videosu? Bax, sizdən götürüb. Dedim, otobat onu ağızına. Götürdüm, sildim video. Video, kimsə kimdəsə görüb eləyir. Gör, kimin videosu özünə aiddir ki? Az Anova dinən arada evdə. Yatacaq birazdan, xanımla rahat olma. Atıram söhürsünə, cavab vermirəm. Arzu xanım, salam. Hədə məni bravoda gördün, əl çək day. Ay, bülə. Azı yaxşı da. Xiyarsan sən, blok atmamış dincəlmirik. Cavab da versən yazırın işi.